Yeni dərs ilindən 1-ci və 2-ci dərəcə əlilliyi olan şəxslər, eləcə də sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlar dövlət hesabına təhsil alacaqlar. Təhsil naziri Ceyhun Bayramovun sözlərinə görə, ümumilikdə ölkədə bu fürsətdən yararlanan tələbələrin sayı 2500 nəfərə yaxındır. Sərəncam 2019-2020-ci akademik tədris ilindən başlayaraq qüvvəyə minəcək və sentyabr ayından başlayaraq həmin o kateqoriyaya düşən tələbələr də dövlət vəsaiti hesabına təhsil alacaqlar. Hal-hazırda bizim ali təhsil müəssisələrimizdə o kateqoriyaya düşən tələbələrin sayı təxminən 2500 nəfərə yaxındır. Bunun üçün əlilliyi təsdiq edən sənəd ali təhsil müəssisəsinə təqdim edilməlidir. Məncəma əsasən 1-ci və 2-ci qrup əlilliyi təsdiq edici sənədlər təqdim ediləcək və bunun əsasında həmin ödənişlər ali təhsil müəssisələrinə dövlət tərəfindən həyata keçiriləcək. Təhsil naziri məktəblərdə dinin tədris edilməsi ilə bağlı yayılan məlumatlara da aydınlıq gətirib. O bildirib ki, Azərbaycanın təhsil standartları qanunvericiliyinə əsasən orta məktəblərdə din fənninin tədrisi nəzərdə tutulmayıb. Baxın, indiyə kimi də bir sıra müxtəlif kateqoriya insanlar, tələbələr var ki, siz bilirsiniz ki, Azərbaycan ali təhsil müəssisələrində təhsil dövlət sifarişi hesabına və yaxud da ki, ödənişli əsaslarla həyata keçirilir. Dövlət sifarişi bu yüksək akademik göstəriciləri göstərən tələbələr həmin o yerləri tuturlar və dövlət vəsaiti hesabına oxuyurlar. Eyni zamanda müxtəlif kateqoriya tələbələr var ki, onların ödənişləri, onların göstərdiyi akademik nəticələrdən asılı olmayaraq dövlət vəsaiti hesabına həyata keçirilir və ödənilir. Və orada bəlli bir prosedurlar var. Həmin o statusu verən sənədin təqdim edilməsi, burada məsəl üçün hər iki valideyni itirmiş və yaxud da ki, bir valideyni itirmiş, digər valideyni birinci və ikinci qrup əlil olan, orada məcburi köçkün ailələrdən olan onların evlatları və bir sıra digər kateqoriya tələbələr var ki, onlar indiyə qədər də dövlət vəsaiti hesabına tədris alırdılar və bu prosedurlar mövcuddur. Sadəcə olaraq siz həmin o statusu təsdiq edən sənədi ali təhsil müəssisəsinə təqdim etməlisiniz. Eyni zamanda da indi yeni cənab prezident tərəfindən imzalanmış sənəd. Ceyhun Bayramov qeyd edib ki, burada yenilik yox. 2018-ci ildən yeni kurikulum sistemi tədris edilən müddətdən dinlə bağlı bilgilər həm tarix, həm də həyat bilgisi dərsliklərində verilir.